Su itkilərinin və israfçılığın qarşısının alınması məqsədilə Binəqədi rayonunda fərdi yaşayış evləri və obyektlərin su təchizatı sistemlərinə baxış keçirilib. Binəqədi qəsəbəsi Gülməmməd Ramazanov küçəsində yerləşən 3 çox mənzilli yaşayış binasında sudan uçotsuz istifadə faktları üzə çıxıb. Məlum olub ki, yeni tikilmiş yaşayış binalarının heç birinin su təchizatı xidmətindən istifadəyə görə texniki şərti yoxdur. Binaların su təchizatı yaxınlıqdakı şəbəkəyə edilmiş qanunsuz qoşulma ilə aparılıb. Belə ki, şəbəkədən götürülən su binaların qarşısında quraşdırılmış çənlərə doldurulub, buradan mənzillərə vurulub. Dəfələrlə su xətti tərəfimizdən dayandırılmasına baxmayaraq, vətəndaşlar tərəfindən birləşdirilibdir. Biz axırıncı dəfə 50 xətti kəsdikdən sonra digər mənzildən, fərdi yaşayış evindən götürülüb, bu anbarlara vurulur, bu anbar vasitəsilə mənzillərə su verilir. Biləcəri qəsəbəsi yaşayış masivi adlanan ərazidə fərdi evlərin bir qismində sayğacların olmasına baxmayaraq sakinlər yaxınlıqdan keçən magistral xəttdən qanunsuz əlavə su xətti çəkiblər. Bu işi təşkil edən bir qrup şəxs magistral xətt üzərinə qanunsuz su kollektor quraşdıraraq buradan qonşulara əlavə çıxışlar verib. Su itkilərinin ən çox olduğu ünvanlardan biri də məcburi köçkünlərin məskunlaşdığı təhsil müəssisələrinin yataqxanalarıdır. Bu yataqxanalarda vətəndaş tərəfindən tikinti normalarına uyğun olmayaraq fərdi qayda xəttlərə çəkilmişdir, sayğac quraşdırılmamışdır. Buna görə də hesabat ailə tərkibinə uyğun aparılır. Araşdırma nəticəsində məlum oldu ki, bu binada itki faizi 60% təşkil edir və bəzi binalarda hətta 70% təşkil edir. Aşkarlanan faktlarla bağlı zəruri tədbirlər görülüb, özbaşına çəkilmiş xətlər və qoşulmalar ləğv edilib. Qanunsuz istifadəyə görə dəymiş ziyan hesablanaraq ödənişə yönləndirilib. Bununla yanaşı vətəndaşlar və sahibkarlar içməli su şəbəkələrinə qoşulmaq üçün texniki şərtin alınması və qoşulma qaydaları barədə məlumatlandırılıb. Qeyd edək ki, 2021-ci ilin yanvar-may aylarında sudan qanunsuz istifadə ilə bağlı Azərsu Açıq Səhmdar Cəmiyyəti üzrə 7682, Binəqədi rayonu üzrə isə 781 fakt aşkarlanıb.